Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Əməkdar artist Nüşabə Ələsgərli ilə bağlı yeni xəbər var. Müğənni sosial media hesabında yeni fotolarını paylaşıb. Nüşabə Ələsgərli paylaşımlarından birində qış fəslini çox sevdiyini izleyiciləri ilə bölüşür. Elə onun son paylaşımında sevinçli halları bu fəsli nə qədər sevdiyindən xəbər verir. Digər paylaşımlarında isə onun maska taxdığı görüntülər öz əksini tapıb. Sözü gedən fotoları sizlərə təqdim edirik. Buyurun, izləyin.